Det händer att de måste ha. Narahatsızlığın əsası yoxdur. Bizim hüquq mühafizə orqanları səhv başa düşüblər. Xeyriyyə marafonu ilə yürüyüşü qarışdırıblar. Məni, deməli, Bakı şəhər prokurorunun müavini, Binəqədi rayon prokuroru və Binəqədi polis rəisi öz aləmlərində xəbərdarlıq elan elədilər ki, güya biz hansısa yürüyüş keçirdik, idarə və müəssisələrin işini pozmaq istəmişik, ictimai qaydanı pozmağa çalışmışıq. Mən də izah elədim ki, heç bir qanunsuz hərəkətimiz olmuyor. Biz qanunsuz zərbələnmiş adamlara xeyriyyə marafonu keçirmişik. Burada heç bir qanun pozuntusu yoxdur. Biz yürüyüş keçirdəndə onu bərbaşdan bəyan eləyirik, xəlvət yürüyüş keçirmirik. Ona görə də bu xəbərdarlığı da qanunsuz hesab elədim. Baş verənlərin hamısı sadəcə olaraq Azərbaycan hakimiyyətinin sivil rəqabətdə hazır olmadığını göstərir. Əslində hakimiyyətin polis mahiyyəti növbət dəfə üzə çıxır. Biz xeyriyyə marafonu keçirdirik, bizim polislə nə işimiz var? Niyə bu polisi göndərirlər bizim üstümüzə? Ona görə də bunların hamısı qanunsuzdur, hər şey qaydasındadır. Sağ olun, işimizlə, mübarizəmizlə davam edir, hər şeydə qanun çərçivəsində. İzahat aldılar mı sizdən? Ne dedi? Yox, yox, yox. Binəqədi prokurorla... Qutardı. Prokurorluqla polisi. Demək, məqsəd marafonu dağıtmağı. Demək, marafon dağıldı mı? Sür, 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 sür